Dəyərli və əziz şir quşları, hər birinizi salamlayıram. Dəyərli şirlər, kral şirlər, sizləri salamlayıram. Sizlər üçün də Saturn, Neptun öz bəhrəsini göstərəcək, öz möcüzələrini göstərəcək, öz gücünü göstərəcək. Bunlar 84 il bundan öncə qovuşublar. Bu tarixdə уже, yəni bizim üçün indi ikinci kərədir. Yəni bir dəfə 84 il bundan öncə olublar, bir yerə qovuşublar və indi artıq yenə də bu ilə təsadüf edib. Bu şirlər üçün ümumiyyətcə bu iki rəng hərəkətdə olur və bu iki möhtəşəm böyük planetin və bunlardan da əlavə Mars var, hələ Yupiter var. Bunların yəni biz öz təsirini müsbət şəkildə görəcəyik. Siz şirlər də görəcəksiniz. Ümumiyyətcə şirlər üçün çox yaxşı çıxır 9-cu ev. 9-cu ev nədir? Möhtəşəm perspektivlərdir, tanınmaqdır. Kimlərləsə tanınacaqsınız, haradasa ola bilər iştirak edərsiniz, orada sizi tanıyarlar və ondan sonra daha çox tanıyarlar, tanınmış olarsınız. Bəziləri kinoya çəkiləcək, bəziləri reklama, bəziləri kitab yazacaq, bəziləri ümumiyyətcə rəsm əsərləri çəkə yaza bilərlər. Bəziləri qrafik quracaq, o qrafikdən buna gedəcəklər. Yəni bir çox şeylər olacaq. Xarici dillər çıxır ümumiyyətcə şirlər üçün. Ayın 7-sindən 11-nə qədər ümumiyyətcə böyük daxod pul çıxır, məbləğ. Kimlərsə kömək edə bilərlər sizə. Qonaq kimi gələ bilər və sizə böyük məbləğdə nələrsə ala bilərlər. Bəzi şirlər böyük masштабlı şəkildə nələrsə dəyişəcəklər. Bəziləri ev alqı-satqısı edəcəklər, ümumiyyətcə bir evdən digər evə köçəcəklər, kiçik ev satacaqlar, üstünə əlavə edib böyük ev alacaqlar. Bəziləri ümumiyyətcə ev artıracaqlar, ola bilər həyət evində yaşayarsınız və siz 3 otaqdan 5 otaq edərsiniz. Məsəl üçün tikarsınız, yaradarsınız. Bəzi şirlər üçün ümumiyyətcə məkanı dəyişmək tamamilə çıxır. Ola bilər xaricə köçərsiniz, xarici ölkədə yaşayarsınız və ümumiyyətcə grajdansız ola bilərsiniz, vətəndaşlıq, başqa ölkənin vətəndaşlığını, iş təklifi ala bilərsiniz, xaricilərlə işləməyə çıxır, danışıq, dialoq çıxır, danışıqlar, tərcümə işləri çıxır. Neptun ümumiyyətcə rəng də olsa belə bu yeni çevrə, yeniliklər gətirir həyatımıza və ümumiyyətcə çevrənizi dəyişəcəksiniz, tamamilə başqa adamlarla dostluq edəcəksiniz, köhnələr qalacaq bir qıraqda, iş barəsində yəni dostluq edə bilərsiniz, həyatınıza başqa bir insanlar gələ bilər. Ümumiyyətcə bəzi şirlər boşanacaqlar, köhnədən canlarını qurtaracaq, 7 və ya 14 il bundan öncə nələr olub? Məsəl üçün, Neptun sizə nəyi xatırladır? Bunların təkrarını yox, oxşarını yaşaya bilərsiniz. Bəzi şir gücləri özlərinə sevgili tapacaq, amma bu ya xarici vətəndaş olacaq, ya xaricdən, ya öz yerinizdən olmayan, kim yaşayır məsəl üçün bir başqa məmləkətdə, bu adam tamam başqa ölkədə olacaq, başqa məmləkətdə. Və yaxud xaricə köçərsənizsə oradan kimsə tapa bilərsiniz və yaxud burada ola-ola xaricdən kimsə tapacaqsınız şir gücləri üçün. Xaricilərlə iş çıxır, iş birliyi çıxır ümumiyyətcə sizlərə. Ayın 11-i polnoluniyadır, dolu ayıdır. Bu dolu ayda da bol rüzq bərəkət göstərir sizləri və ümumiyyətcə bu dolu aydan da əlavə, yəni bu da 25-inə qədər siz 25 iyuna qədər nələri isə elə bir möhrünü qoyacaqsınız, nələri isə startını qoyacaqsınız. Bəzi şir gücləri ümumiyyətcə idmana yazıla bilər, bədən yığmaq, bədəni formaya salmaq, bəziləri qrupa yazıla bilərlər, dillər, kurslar, yeni dillər öyrənsinlər, yeni dəyişiklik etsinlər. Köhnəni hər şeyin üstündən xat çəkir, pres çəkir, yeniliyə başlayır. Burada ola bilər ki, yeni adamla, məsəl üçün, əvvəl sportsmendən xoşu gəlirdisə, indi plastik adamdan xoşu gəlir. Və yaxud əvvəllər siz ev, əmlak işlərinə baxırdınızsa, indi tamam başqa işə baxacaqsınız. Yəni, qadın və ya kişi fərq eləmir. Mars gəlir həyatımıza. Mars da 18 iyundan başlayır gəlməyə. Mars pul gətirəcək, xərc gətirəcək sizə, nələrsə alacaqsınız. Ümumiyyətcə, şirlər yeniləyəcəklər. Qarderobu ola bilər, yeniləsinlər. Ümumiyyətcə, evdəki əşyalar ola bilsin, yeniləsinlər. Sanki köhnələri atırsınız, yeniləri alırsınız. Və Mars həm də hərəkətdir, ehtirasdır. Yenə deyirəm, kimlərləsə tanış ola bilərsiniz, yəni ehtiras yaşaya bilərsiniz. O da normal haldır, çünki sizin planetlərə görə, bürcünüzə görə. Və əsas da gizli qalan sirlərin üstünün açılması çıxır şirlər üçün. Nəsə gizli qalıbsa sizə onun üstü açılar. Və yaxud nəsə çoxdan sual verirsiniz özünüzə, onun cavabını almış olarsınız. Yeni ayda da sizə yeniliklər çıxacaq, yeni xəbərlər olacaq. Ola bilər nə sizin üstü açılsın, söylədiyim kimi. Və ümumiyyətcə çox şeyləri dəyişəcəksiniz həyatınızda. Əvvəl связь, əlaqə qurmadığınız adamlarla əlaqə qurmalı olarsınız öz işləriniz üçün, öz işlərinizə xətir. Bəzilərini ümumiyyətcə bağışlaya bilərsiniz. Qəm, qüssə, ümumiyyətcə гнев, qisas saxlamayacaqsınız ağlınızda. Nələrisə görə nələrisə keçəcəksiniz, baxırlar çıxır sizə. Əsas odur ki, dəyərli şir gücləri, hər zaman həyatda qalib olun, hər zaman istədiklərinizə çatın. Siz möhkəmsiniz, siz ümumiyyətcə nə istədiyinizi yaxşı bilirsiniz. Və əsas odur ki, həyatda istədiklərinizə çatasınız, dəyərli şirlər. Videonu bəyəndinizsə like etməyi, paylaşım etməyi unutmursunuz, dəyərli izləyicilər. Hər birinizə bol şanslar.